Salam, hər vaxtınız xeyir olsun. Dövlət İmtihan Mərkəzinin 7-ci siniflər üçün riyaziyyat kitabından səhifə 104-ü açırsınız. Bu səhifədə böyük summativ qiymətləndirmənin B variantının tapşırıqlarına baxacaq. Birinci tapşırıqla başlayaq. Birinci tapşırıqda nə yazır? Deyir ki, y bərabərdir, mənfi 3x üstə b xətti funksiyasının qrafiki 2, 9 nöqtəsindən keçərsə, k plus b cəmini tapın. Baxın, funksiya, yəni xətti funksiya bu şəkildə verilib. Y bərabərdir, mənfi 3x üstə gəl b şəklində verilib. Və deyir ki, bu funksiyanın qrafiki bu nöqtədən, yəni 2, 9 nöqtəsindən keçir. Aydındır ki, bu funksiyanın qrafiki bu nöqtədən keçəndə x olur 2, y olur 9. O zaman x ilə y-in qiymətlərini yerinə yazaraq b-ni təyin edəcəm. Deməli, y nə oldu? 9 bərabərdir. Mənfi 3 vuraq 2, yəni mənfi 6. Üstə gəl b. B buradan nəyə bərabərdir? Mənfi 6 gəlir. Bura olur müsbət 6. 9 ilə 6-nın cəmi 15. Deməli, B-nin qiyməti 15-dir. Amma bizdən nəyi soruşur? K plus B cəmini soruşur. K plus B. K bəs nədir? K-dakı X-in qarşısındakı. Belədir də əslində ümumi düstur. Y bərabərdir. KX plus B. K X-in qarşısındakıdır. X-in qarşısında nə var? Mənfi 3. İşarəyə fikir veririk. Mənfi 3. Deməli, K-nın qiyməti mənfi 3. Üstə gələk. B-nin qiymətini nə aldıq? 15. Mənfi 3 üstə gələk. 15. Etdi nə? 12. Deməli, birinci də cavabımız 12 etdi. İndi ikincini yazaq. İkincidə yazır ki, fx bərabərdir 5x üstə 1 funksiyası diaqramla verilmişdir. A plus b minus c cəmini, daha doğrusu a plus b çıxı c ifadəsinin qiymətini tapın deyir. Aha. Deməli, burada, görürsünüz, burada x-in qiymətləri verilib. X-in qiymətləri, məsələn, 2, 3, 5. Baxın, görürsünüz, üstündən x yazılıb. Yəni, bu x-a aiddir. Buradan da görürsünüz fx yazılıb. Yəni ki, 2 ilə ox nəyi göstərir burada? 2-dən çıxan ox A-nı göstərir. Yəni, x bərabərdir 2 olduqda funksiyanın qiyməti A-ya bərabərdir. A-nı necə tapacağım? Burada x-in yerinə 2 yazacağım. Deməli, A nəyə bərabərdir? F x-in qiyməti neçə olanda funksiyanın qiyməti a olur? 2. Deməli, a bərabərdir f 2-yə. O da bərabərdir. Fx-in ümumi düsturu budur da. Yazacağım, 5 vuraq x, yəni 2. Üstə gəl 1. O da bərabərdir, bir dəqiqə. O da bərabərdir nəyə? 11-ə. Deməli, a-nın qiyməti 11 oldu. Bəs b-nin qiyməti nədir? Baxın, b-nin qiyməti funksiyada x-in qiyməti 3 olduqda, funksiyanın qiyməti olur b. Yəni, f 3-dür. Bərabərdir. 5 vuraq 3. 5 vur 3. Üstə gəl 1. O da bərabərdir 16. C-dəki x bərabər 5 olanda funksiyanın aldığı qiymət. C bərabərdir f 5. O da bərabərdir 5 vuraq 5. Üstə gələk 1, yəni 26. İndi bizdən nə soruşur? Bizdən baxın, bunu soruşur. Bizə deyir ki, A-nı, B-ni, S-ni ki tapmadın. A-la B-ni topla, ondan da S-ni çıx. Yaxşı, A-nın qiyməti 11, üstə gəl. B-nin qiyməti 16, çıx. S-nin qiyməti 26, o da bərabərdir. 11 ilə 16-nın cəmi 27, 27-dən də 26 çıxsam 1. Deməli, cavabımız nə oldu? 1. Üçüncünü yazaq. Yazır ki, y bərabərdir 4x plus b və y bərabərdir kx çıx 3 funksiyaların qrafikləri üst-üstə düşərsə, k vur b hasilini tapın. 2 dənə funksiya verilərsə, gəlin əvvəl yadımıza salaq, sonra tapşırığa keçəcəm. 2 dənə funksiya verilib. Məsələn, y bərabərdir k1x üstə gələk b1 və y bərabərdir k2x üstə gələk b2. Burada müxtəlif hallar var idi ki,
yəni K'na B'nin qiymətindən asılı olaraq iki funksiyanın qrafiklərinin vəziyyətləri var idi. Məsələn, həmin qrafiklər paralel ola bilər, yəni bu funksiyanın qrafiki ilə bu funksiyanın qrafiki bir-birinə paralel yerləşə bilər, bir-biri ilə kəsişə bilər, bir də ki, bir-biri ilə üst-üstə düşə bilər. Bu nə zaman olurdu? Demişdi ki, əgər burada k-lar, yəni birinci funksiyanın k-si ilə ikinci funksiyanın k-sı bir-birindən fərqli olarsa, o zaman funksiyaların qrafikləri bir nöqtədə kəsişir. Yox, əgər k-lar bir-birinə bərabərdirsə, o zaman keçib b-lərə də baxırıq. Əgər b-lər bir-birindən fərqlidirsə, o zaman funksiyaların qrafikləri bir-birinə paralel yerləşir. Yox, əgər k-lar bir-birinə bərabər, hətta b-lər də bir-birinə bərabərdirsə, o zaman funksiyaların qrafikləri üst-üstə düşür. Deməli, k-lar fərqli olanda qrafiklər bir nöqtədə kəsişir. Bu halda heç b-yə fikir vermirik. K-lar bərabər olanda artıq keçib b-yə də baxırıq. K bərabər B-lər fərqlidirsə, o zaman qrafiklər paraleldir. Yox, əgər K-lar da eyni, B-lər də eynidirsə, qrafiklər üst-üstə düşür. İndi bizdən nəyi soruşur? Deyir ki, funksiyaların qrafikləri üst-üstə düşür. Artıq buradan təyin edirik ki, funksiyaların K-ları da eynidir, B-ləri də eynidir. İndi gəlin bunun K-sına baxaq. Bunun K-sı nədir? Baxın, bu funksiyadan danışıram, amma bu funksiyanın K-sı, yəni buna K1 deyəcəm, nədir? X-in qarşısında dayanan, yəni 4. Bəs onun B-si nədir? Elə B. Keçirəm bu birisi funksiyanın K-sına və B-sinə baxıram. Bunun K-sına K2 deyirəm. Bunun K-sı nədir? K-la işarə olunub, görürsünüz. B-si nədir bəs? B-si 3 yox ha, mənfi 3-dür. İşarəyə fikir veririk, mənfi 3. İndi qrafiklər üst-üstə düşürsə, deməli bunlar eynidir. Yəni 4. Yəni, K əslində burada elə 4-dür. Bunlar da eyni olmalıdır. B də elə mənfi 3-dür. Deməli, biz K-nı 4 tapdıq, B-ni də mənfi 3 tapdıq. Yəni, eyni olmalıdır. Bu 4 olmalıdır, bu da mənfi 3 olmalıdır ki, funksiyalar eyni olsun. Bizdən nəyi soruşur? K vuraq, B-ni soruşur. K nədir? 4. B nədir? Mənfi 3. 4 vur mənfi 3, mənfi 12. Cavabımız mənfi 12 oldu. 4-ü yazaq indi də. Deməli, 4-də nə yazır? Deyir ki, qrafiki funksiyanın qrafikinə paralel olan və ya onu kəsən bir neçə xətti funksiya yazın. Bayaq göstərmişdim, görüm ki, geri qaytara biləcəm. Hə. Deməli, burada dedik ki, bir nöqtədə kəsişir. Yəni, burada kəsişirlər. Burada paraleldirlər. Burada da üst-üstə düşürlər. Nəysə, başa düşdünüz. İndi burada deyir ki, 4-də funksiya verilib. Baxın, y bərabərdir 2x üstə gəl 9. İndi bu funksiyanın qrafikinə paralel olan. Paralel olması üçün hansı şərt ödənməlidir? K-lar dedi, eyni olmalıdır. Yəni, elə bir funksiya yazacağım ki, buradan, məsələn, y bərabərdir. Məsələn, yazıram k1x üstə gəl b1. Buradan da ki, y bərabərdir k2x üstə gəl b2 yazıram. İndi burada da k1, k2 yazmışam. Siz buradakilər qarışdırarsınız. Gəlin, başqa şey yazın. Y bərabərdir. Gəlin, belə deyək də, bu funksiyanın k-sı nə olmalıdır? Bunun k-sından, k-sına bərabər olmalıdır. Yəni, burada yazacağım funksiyanın k-sı, elə bir dəfəlik yazıram, yəni ümumi hal yazıram. Bunun k-sı nə olmalıdır? Elə bir bunun k-sı ilə eyni olmalıdır. Çünki paralel deyir axı. Paralel deyəndə k-lar eyni olur. Amma b-lər fərqli olur. B-si nə olmalıdır? B-si bunun b-sindən, yəni 9-dan fərqli olmalıdır. Amma bu birisi tərəfdə yazacağım kx plus b funksiyası ki olmayacaq. Yəni təbii ki, indi burada k-ya, b-yə qiymətlər verəcəm də. Burada yazacağım funksiyanın k-sı, b-si nə olmalıdır? Deyir ki, kəsməlidir. Kəsişəndə nə olur? K-lar fərqli olmalıdır. İndi bunun k-sı 2 deyil. Deməli, bu yazacağım k-da
2'den fərqli olmalıdır. Yəni bunun artıq k'sı 2 olduğu üçün indi yazacağım funksiyanın k'sı 2'den fərqli olmalıdır ki yazdığımla bu funksiya bir nöqtədə kəsişsinlər. B'ye baxmıram, B ne olur olsun. İndi gəlin baxaq. Paralel olanda dedik, K eyni olmalıdır, yəni 2 olmalıdır, amma B'lər fərqli olmalıdır. Məsələn, Y bərabərdir, elə 2X. Bunun B'si nədir? 0'dır əslində, düz mütənasib asılılıqdır. Koordinat başlanğıcından keçib, bu funksiyanın qrafikinə paralel olacaq. Çünki K'lar eynidir. Daha sonra Y bərabərdir, 2X, məsələn, çıx 5. Sonra 2x daha doğrusu y bərabərdir 2x üstə gəl 10. Görürsünüz hamısının k'sı nədir bunların? 2. B'lər də nədir? 9'dan fərqlidir. Deməli bu yazdığım 3 funksiyanın qrafiki ilə bu funksiyanın qrafiki bir-birinə paralel yerləşəcək. İndi isə bu birsinə baxaq. Kəsişəndə də dedik ki k'lar fərqli olmalıdır. Məsələn elə yazacağım ki funksiyanı k 2 olmasın. Başqa nə olur olsun? Məsələn 3x üstə gəl 5. Y bərabər, məsələn, 5x. Y bərabər, 10x üstə gəl 6. Görürsünüz, yazdıqlarımın hamısının k'sı nədir? Birinin 3'dür, birinin 5'dir, birinin 10'dur. Hamısının k'sı 2'dən fərqlidir. Ama B'lərə fikir vermirik, B'lər nə olur olsun. Belə, keçək 5'ə, səhifə 105 açım. Beşinci tapşırığa baxırıq. Deməli, 5-də yazır ki, funksiya ilə bağlı anlayışları yadınıza salın. Yəni, yadınıza salaq. Deməli, biz bilirik ki, funksiya riyaziyyatda əsas anlayışlardan biridir. Və funksiyanın verilməsində sabit kəmiyyətlər, bir də dəyişən kəmiyyətlər iştirak edə bilər. Məsələn, yazırıq ki, CR bərabərdir 2PR. Bu, çevrənin uzunluğunun hesablanması düsturudur da. Bilirik ki, burada R dəyişəndir. P'dəki sabitdir. Yəni, P'nin konkret bir qiyməti var. Heç vaxt dəyişmir. Amma R'i dəyişdirə bilərik. Məsələn, R'ə 2 verəndə çevrənin uzunluğu bir qiymət alır. 3 verəndə başqa bir qiymət alır. 4 verəndə başqa bir qiymət alır. Görürsünüz, burada R dəyişir, amma P dəyişmir. Ona görə R'ə deyirik. Dəyişən kəmiyyət, P-yə deyirik sabit kəmiyyət. Və dəyişən kəmiyyətlər də iki cür olur. Asılı olan və asılı olmayan. İndi burada məsələn yazıb, yazıda iştirak edən dəyişənlər. Dəyişənlər iki cür olur. Asılı olan və asılı olmayan. Asılı olan nədir, olmayan nədir? Artıq bilirsiniz düzdür, amma gəlin yadımıza salaq. Asılı olmayan, sərbəst dəyişən burada R-dir. Amma asılı olan C-dir. Yəni, bu özü nə deməkdir əslində? C R-dən asılıdır. Məsələn, yazıram ki, Y bərabər X plus 5. Burada X asılı olmayandır, yəni sərbəst dəyişəndir. Amma Y asılıdır. Nədən asılıdır? X-dan. Çünki X-a 1 yazsam, Y olur 6. X-a 2 yazsam, Y olur 7. Görürsünüz, Y X-dan asılı olaraq fərqli qiymətlər alır. Amma X sərbəst olaraq dəyişir. Sərbəst dəyişən olur funksiyanın argumenti, asılı dəyişən olur funksiyanın özü. Yəni, Y burada funksiyadır, X burada argumentdir. Məsələn, argumentin deyirlər hansı qiymətində funksiya 2-yə bərabər olur. Funksiya 2-yə bərabər olur. Funksiya nədir burada? Y. Yəni, Y 2-yə bərabər olur. Argumentin hansı qiymətində tapırıq ki, argument nədir? X. Tapırıq ki, X burada səndimə mənfi 3 imiş. Belə, funksiyanın verilmə üsullarını da artıq bilirik. Analitik üsulla verilə bilər, cədvəl üsulu ilə verilə bilər, bir də qrafik üsulla verilə bilər. Bu, məsələn, analitik üsulla verilmədi, yəni düstur vasitəsilə verilmədi. Cədvəl formasına verilmə bilirik, cədvəl formasındadır, yəni cədvəl yazılır, belə. Məsələn, burada yazırıq x, burada yazırıq y, məsələn, y bərabər x kvadratı. X 1 olanda y nə olur? 1-in kvadratı 1. X 2 olanda 2-nin kvadratı 4. 3 olanda 3-ün kvadratı məsələn 9 və s. Qrafik üsulda, yəni qrafik formada, yəni qrafik formadadır. Məsələn, y bərabər x plus 5-in qrafikini qursaq. Nə olacaq? 0, 5-dən
Bir de mənfi 5 sıfırdan. Məsələn, nədir? Bu funksiyanı qrafik formada təsvir etdik. Yəni qrafikin qurduq və bilirik ki, ən əyani formada təsvir, yəni əyani şəkildə təsvir qrafik təsvirdir. Növləri. Hansı növləri keçmişik? Xətti funksiya. Y bərabər kx plus b şəklində olan funksiya xətti funksiyadır. Məsələn, y bərabər 3x plus 5 xətti funksiyadır. Məsələn, y bərabər 5-də 3x üstə 5 xətti funksiyadır. Amma y bərabər bu xətti funksiya deyil. Çünki x məxrəcdədir. X məxrəcdə olanda artıq xətti olmur. Məsələn, bu cür yazsam da yenə xətti olmaz. 5-də 3, x kvadratı üstə 5. X kvadratı olmaz. X olmalıdır. Təkcə x olmalıdır. Və yaxud da kubu olmaz, üstü 5 olmaz. Xətti funksiya. Bir də düz mütənasib asılılığı keçmişik. O da ki, b bərabər 0 olanda, y bərabər, məsələn, kx. B 0 olanda xətti funksiya bu şəklə düşür. Bu da düz mütənasib asılılıqdır. Və koordinat başlanğıcından keçən düz xətti qrafiki. Belə, funksiya ilə bağlı əsas anlayışları yadımıza saldıq. Keçən növbəti tapşırığa 6-da hansı xəttidir, hansı düz mütənasiblikdir təyin eləyəcək. İndicə dedik, y bərabər kx plus b şəklində olan xəttidir. Y bərabər kx şəklində olan, yəni xətti funksiyada b 0 olanda olur bu. Bu da olur düz mütənasibli. Məsələn, bu xəttidir. Bu görsünüz düz mütənasibdir. Çünki B-si yoxdur. Görürsünüz, bunun da B-si yoxdur, düz mütənasibdir. Bunun K-si da var, B-si də var, xəttidir. Bunun da K-si da var, B-si də var, xəttidir. Keçək növbəti tapşırığa 106-cı səhifəni açım. Aha, deyir ki, deməli A... Y bərabər 7x plus 3 funksiyasıdır. Yəni, burada görürsünüz, hər funksiyanı bir hərflə işarə ediblər. Bu A funksiyası, bu B funksiyası, bu C funksiyası, bu D funksiyası, bu Y, bu F. Hər bir funksiyanı bir hərflə işarə ediblər. Və funksiyalar verilərsə deyir, qrafikləri paralel olan və ya kəsişən cütləri göstərin. Qrafiklər paraleldirsə, nə olmalıdır? K-lar eyni olmalıdır. Amma B-lər fərqli olmalıdır. Kəsişəndə isə K-ların fərqli olması kifayət edir. Artıq B-lərə baxmırıq. Gəlin baxaq. Biz 2-2 yoxlamalıyıq da, düzdür. A var, B var, C var, D var, Y var və F var. Gəlin bunları yazaq. Deməli, A nədir? Y bərabərdir 7x plus 3. B nədir? Y bərabərdir 2x çıx 7. C nədir? Y bərabərdir 7x çıx 8. D, Y bərabərdir mənfi 7x çıx 8. Y, Y bərabərdir 2x üstə gəl 5. F, Y bərabərdir, mənfi 7X üstə gəl 2. İndi mən bunların hansının paralel olduğunu, hansının kəsişən olduğunu tapmaq istəyirəm. 2-2 yoxlamalıyam. Gəlin birinci paralellərə baxaq. Neynəməliyəm? A-nı bunların hamısı ilə yoxlamalıyam. Yəni, A və B-ni yoxlayacam. Sonra A və C-ni yoxlayacam. A və D-ni yoxlayacam. A və Y-ni yoxlayacam. A və F-i yoxlayacam. A ilə hamısını yoxlayacağım. A ilə yoxlayandan sonra keçəcəm B ilə digərlərini yoxlayacağım. Amma B ilə digərlərini yoxlayanda B ilə artıq A-nı yoxlamayacağım. Çünki B ilə A-nı burada yoxlamışam. Məsələn, A ilə B paraleldir, yoxsa kəsişəndir? Gəlin baxaq. Neynəyəcəm? K-larına baxıram. A ilə B-nin K-sı. Birinci 7-dir, birinci 2-dir. Görürsünüz, K-ları fərqlidir. Deməli, A ilə B neynəyir? Kəsişirlər. Elə burada da var, yazılıb. A-nın C-yə baxıram. A-nın K-sı 7-dir, C-nin də K-sı 7-dir.
B'lerde fərqlidir. Biri 3, biri mənfi 3. K'lar eyni, B'ler fərqlidirsə, deməli A'nın S nədir? Kəsişəndir. Yəni paraleldir. Üzr istəyirəm, paraleldir. Birinci kəsişən oldu, ikinci paralel oldu. Burada da yazılıb. Sonra A'nın D'ye baxaq. A'nın K'sı 7, D'nin K'sı mənfi 7. Fərqlidir. Baxın, K'lar fərqlidirsə, heç B'lərə baxmıram. Deməli bunlar nə edir? Kəsişir. Buradan qeyd edirik. A və D, yəni kəsişənin hissəsində yazdıq. Sonra A və Y'ye baxaq. A'nın K'sı 7'dir, Y'nin K'sı 2'dir. Görürsünüz, K'lar fərqlidir. Deməli, nə edir? Kəsişir. Buradan qeyd edirəm. A və Y. Sonra A'nın F'e baxaq. A'nın K'sı 7, F'in K'sı mənfi 7. Fərqlidirlərsə kəsişirlər. A və F. Aha. A'nın digərlərini yoxladıq. Keçirəm indi B'yə. B ilə A'nı yoxlamayacağım, çünki yoxlamışam. B ilə S'ni yoxlayıram. B ilə D'ni, B ilə Y'ni, B ilə F'i. Deməli B və S. B və D. B və Y. B və F. Baxaq. B ilə S'ye baxaq. Birinin K'sı 2, birinin 2, 7'dir. Deməli B ilə S nədir? Kəsişirlər. K'lar fərqlidirsə kəsişirlər. B ilə S'ni baxın burada yazırıq. B və S. Sonra B və D'ye baxıram. Birinin 2, 2'dir, birinin 2, mənfi 7'dir. Fərqlidirsə K'lar neynirlər? Kəsişirlər. B və D. Sonra B və Y'ye baxım. B'nin K'sı 2'dir, Y'nin də K'sı 2'dir. Görürsünüz, B'lər isə biri mənfi 7, biri 5. K'lar eyni, B'lər fərqlidir. Deməli, bunlar nədir? Paraleldirlər. B və Y. Sonra B və F'e baxaq. B'nin K'sı 2'dir, F'in K'sı mənfi 7'dir. K'lar fərqlidirsə, deməli, kəsişirlər. B və F. A ilə olan hamısını yoxladım, B ilə hamısını yoxlayıb keçirəm S'yə. S ilə A'nı və B'ni təzdən yoxlamıram, yoxlamışam. S ilə D'ni yoxlayacağım. S ilə Y'ni yoxlayacağım. S ilə F yoxlayacağım. Baxın. S ilə D'yə baxıram. Biri 7, biri mənfi 7. K'lara baxıram. Fərqlidirsə deməli kəsişirlər. S və D. Sonra S və Y'yə baxıram. Biri 7, biri 2. Fərqlidirsə deməli kəsişirlər. S və F'e baxıram. Biri 7, biri mənfi 7. Bunlar da fərqlidir. 7 və mənfi 7 fərqlidir. Deməli S və F də kəsişirlər. Sonra gəlin silim. Keçəcəm. Deməli A'nı yoxladıq, B'ni yoxladıq, S'ni yoxladıq. İndi isə əslində buradan da yaza bilərəm. Buradan yazıram. D ilə A'nı, B'ni, S'ni yoxlamıram. D ilə Y'ni yoxlayacağım. Bir də D ilə F'i yoxlayacağım. Çünki A ilə B'ni, S'ni bunları yoxlamışam da artıq. Baxın, A ilə D'ni yoxlamışam, B ilə D'ni, S ilə D'ni yoxlamışam da təzdə niyə yoxlayım? D ilə Y'yə baxaq. Biri mənfi 7, biri 2. Deməli, kəsişirlər. Buradan yazım, yerləşmədi tam. D və Y. Sonra D ilə F'e baxıram. Biri mənfi, hər ikisi görsünüz mənfi 7'dir. B'lər də fərqlidir. Deməli, bunlar K'ları eyni, B'ləri fərqli olduğu üçün paraleldirlər. Hə, burada yazılıb D və F. Bir dənə ən sonuncu Y ilə F'i də yoxlayaq. Y və F. K'ları fərqlidirsə, deməli, kəsişirlər. Belə, bitti. Keçirik növbəti 8-ci tapşırığa. 8-də yazır ki, A parametrinin hansı qiymətlərində tənliklər sisteminin yeganə həlli var? Gəlin bunu da yadımıza salaq. 2 dənə tənlik yazıram burada. A1x üstə gəl. B1y bərabərdir S1. A2x üstə gəl, B2y bərabərdir S2. Deməli, demişdik ki, A1-in A2-yə nisbəti fərqli olduqda B1-in B2-yə nisbətinə, o zaman tənliklər sisteminin yeganə həlli var. Niyə? Çünki qrafiklər, elə bil ki, bu tənliyin qrafiki ilə bu tənliyin qrafiki bir nöqtədə kəsişirdilər. Bir dənə ortaq nöqtə olduğu üçün yeganə həll olurdu. Ortaq həldir də bu tənliklər sisteminin həlli. Yox, əgər A1-in A2-yə nisbəti bərabərdirsə B1-in B2-yə nisbətinə və o da fərqlidirsə S1-in S2-yə nisbətindən,
O zaman grafikler, elə bil bunun grafiki ilə bunun grafiki bir-birinə paralel yerləşirdi. Paralel yerləşəndə də xətlərin heç bir ortaq nöqtəsi olmadığından dərinliklər sisteminin həlli yox idi. Bir də ola bilər ki, A1-in A2-yə nisbəti, B1-in B2-yə nisbətinə, o da C1-in C2-yə nisbətinə bərabər olsun. O zaman qrafiklər üst-üstə düşür. Üst-üstə düşəndə də sonsuz sayda ortaq nöqtə olduğu üçün dərinliklər sisteminin sonsuz sayda həlli var. İndi bizə nə lazımdır? Yeganə həll. Yeganə həllin olması üçün bu şərt ödənməlidir. A1-in A2-yə nisbəti. Fikir verin. A1-də x-ın əmsalıdır. A2-də x-ın əmsalıdır. Yəni, ola bilər ki, bəzi tənliklərdə, məsələn, burada y versin, burada x versin. Onda A1-i A2-yə bölmürsünüz də, A1-i B2-yə bölməlisiniz. Çünki, yəni, x-ın əmsallarını bir-birinə bölməlisiniz. Y-in əmsallarını bir-birinə. Yəni, x-ın əmsalını, y-in əmsalını da bölməyin. Aha. Deməli, x-ın əmsalı burada nədir? A çıx 3. A çıx 3-ün... Burada x-in əmsalı nədir? 4. A çıx üçün 4-də nisbəti fərqli olmalıdır. Y-in, yəni 4-ün bu birsiyə, bu birsinə, A üstə üçə nisbətinə. Bunlar bir-birinə fərqli olmalıdır. İndi bunu həll eləyəcəm. Haradan həll eləyim? Buradan həll eləyim. Deməli, dedi ki, A çıx 3 böl 4 fərqli olmalıdır. 4 bölək A üstü 3-dən düzdür. Gəlin, baxaq görə nə zaman bərabər olur hələ? Bərabər olduğu halı araşdıraq. Deyinirəm, çarpaz vuracam. A çıx 3, vuraq. A üstə gəl 3, bərabərdir. 4 vuraq 4, 16. A çıx 3-dən A üstü 3-ün hasili A kvadratı çıx 9, bərabərdir 16. 16-nı gətirirəm bu bir tərəfə. A kvadratı çıx 9, çıx 16, bərabərdir 0. A kvadratı çıx 25 bərabərdir 0. 2 ifadənin kvadratlar fərqini vuruqlara ayırıram. A çıx 5 vuraq. A üstə gəl 5 bərabərdir 0. Hasilin 0 olması üçün vuruqların heç olmasa biri 0-dır. Ya A çıx 5 0-dır, ya da A üstə 5 0-dır. Buradan alınır ki, A1 bərabərdir 5, A2 bərabərdir mənfi 5. Deməli, A 5 və ya mənfi 5 olanda... Bu ifadələr bir-birinə bərabər olur. Amma biz bərabər olmasını istəmirik. O zaman A fərqli olmalıdır. Əslində nədən? Müsbət və mənfi 5-dən fərqli olmalıdır. Çünki bərabər olanda bu ifadələr bərabər olur. İfadələrin bərabər olmasını istəmiriksə, A-nın qiymətləri 5-dən və mənfi 5-dən fərqli olmalıdır. A fərqlidir, müsbət mənfi 5-dən. 9-u yazaq. 9 da əslində buna bağlıdır. Onda aşağını siləcəm, yuxarını saxlayacağım. Dokuzuncuda deyir ki, A 3x plus 2y bərabər 7. İndi də tənlikləri hərflərlə işarə ediblər ki, dəyişənli xətti tənliklərdir. Bunları A, B, C, D hərfləri ilə işarə ediblər. Və yazır ki, bu xətti tənliklərindən neçə yeganə həlli olan xətti tənliklər sistemi qurmaq olar. Təbii ki, iki dənəsindən istifadə eləyəcək burada. Məsələn, nümunə olaraq deyir ki, A və B xətti tənliklər cütü yeganə həlli olan xətti tənliklər sistemi əmələ gətirir. Yəni ki, mən burada götürüb sistemin içində A tənliyini, məsələn, 3x üstə 2y bərabərdir 7. Sonra B tənliyini, yəni 2x üstə gəl 3y bərabərdir 9 yazsam, sonra yoxlasam, yeganə həll nə zaman olur? A1-in A2-yə nisbəti B1-in B2-yə nisbətindən fərqli olduqda. Burada A1-in A2-yə nisbəti 3-ün 2-yə nisbətidir, B1-in B2-yə nisbəti 2-nin 3-yə nisbətidir. Təbii ki, 2-də 3, 3-də 2-dən fərqli olduğuna görə A1-in A2-yə nisbəti B1-in B2-yə nisbətindən fərqlidir. O zaman bu tənliklərdən yeganə həlli olan tənliklər sistemi düzəltmək mümkün oldu. Bu şəkildə hamısını yoxlayacağıq. Necə yoxluyuruq? Gəlin belə eləyək. Burada məsələn, bizə sadəcə yeganə həlli olan lazım olduğu üçün bu hissələri siləcəm. Və necə ki, hansıydı o? Bir dəqiqə. Necə ki, 7-də bir-bir yoxlamadıq.
Burada da bir-bir yoxlayacaq. İndi məsələn A tənliyi var, B tənliyi var, C tənliyi var və D tənliyi var. İki-iki yoxlayacaq. Məsələn A-nın hamısını, A və B-ni, sonra A və C-ni, sonra A və D-ni, A-nın hamısını yoxladım, keçirəm B-yə. B ilə A'nı yoxladığım üçün təzdən yoxlamıram. B ve C'ni yoxlayacağım. B ve D'ni yoxlayacağım. Bir de C ve D'ni yoxlayacağım. D'ni artık hamısıyla yoxladım da. A'nı da yoxladım. B ilə de C'ni. Təzdən gedib yoxlamıram. Bakın bu yazdığım cütləri bir-bir yoxlayacağım. Məsələn, gəlin A'ya baxaq. A tənliyi hansıdır? Bu. 3x üstə gəl 2y bərabər 7. Əvvəlcə A-nın B-ni onsuz da burada yazıblar da. Təzdən onu yoxlamırıq. Bayaq da göstərdim onsuz da yoxladıq göstərdiyi əslində. A və B-dir. Sonra gəlin A və C-yə baxaq. C hansıdır? Bu. Yazıram 6x üstə gəl 4y bərabərdir 14. Fikir verin. A1-in A2-yə nisbəti, 3-ün A6-yə nisbəti. B1-in B2-yə nisbəti, 2-nin 4-ə nisbəti və C1-in C2-yə nisbəti, 7-nin 14-ə nisbəti. Görürsünüz, ixtisar gedəndə 2-də 1, ixtisar gedəndə 2-də 1, ixtisar gedəndə 2-də 1. Deməli, bunlar hamısı bir-birinə bərabərdir. Əgər hamısı bir-birinə bərabərdirsə, bayaqlar dedik. Nə olur? Sonsuz sayda həll olur. Deməli, A və C-də yeganə həll yoxdur. A və D-ni yoxlayaq. D hansıdır? Bu. 8x üstə gəl 12y bərabərdir 36. Əslində sadəcə bu şərti yoxlamağımız kifayət edir. Yəni A1-in A2-yə nisbətdə baxaq. A1 3-dür, A2 8-dir. B1 2-dir, B2 12-dir. 8-də 3, 12-də 2-dən fərqlidir də. Bu 6-da 1-dir, 8-də 3 ilə 6-da 1 təbii ki bir-birindən fərqlidir. Fərqli olduğu üçün A və D-dən ibarət olan tənliklər sisteminin də yeganə həlli olacaq. Deməli, digər cüt A və D cütüdür. İndi isə gəlin B ilə yoxlayaq. Məsələn, B ilə C-ni, B ilə D-ni yoxlayaq. B-ni yazaq buradan 2x üstə gəl. 3y bərabərdir 9. Gəlin B ilə C-ni yoxlayaq. C hansıdır? D bu. 6x üstə gəl 4y bərabərdir 14. 2-nin 6-ya nisbəti, yəni A1-in A2-yə nisbəti, B1-in B2-yə nisbəti, 3-ün 4-ə nisbəti. Baxın, ixtisar getsə, bu nə olacaq? 3-də 1. Təbii ki, 3-də 1-lə 4-də 3 fərqlidir də bir-birindən. A1-in A2-yə nisbəti, B1-in B2-yə nisbətindən fərqli olduğu üçün bu tənliklər sisteminin yeganə həlli var. Deməli, B ilə C idi də, B ilə C-də də yeganə həlli olur. Buradan B ilə C-ni də qeyd edirik. B ilə D-ni yoxlayaq. D budur. 8x üstə gəl 12y bərabərdir 36. A1-in A2-yə nisbəti, 2-nin 8-ə nisbəti fərqli olmalıdır əslində. 3-ün 12-yə nisbətindən görək düzdür. İxtisar gedəndə 1, 4, 1, 4. Yox, 4-də 1 ilə 4-də 1 fərqlidir, bərabərdir. Onda yeganə həll olmur da burada da. Bir dənə qaldı C ilə D. C ilə D-ni də yoxlayaq, bitsin. Deməli, C budur. 6x üstə gəl 4y bərabərdir 14. D-dəki 8x üstə gəl 12y bərabərdir 36. A1-in A2-yə nisbətinə baxaq. 6-nın 8-ə nisbəti, B1-in B2-yə nisbəti, 4-ün 12-yə nisbəti. Görək, fərqlidir. İxtisar aparsam, 6 böl 2, 3, 8 böl 2, 4. İxtisar aparsam, 1, 3. Biri 4-də 3-dür, biri 3-də 1. Təbii ki, bir-birindən fərqli olduğu üçün yeganə həll olacaq. C və D-ni də buradan qeyd edirik. Deməli, A, B, A, D, B, C və C-dir. Bunlardan ibarət olan, yəni 2-2 götürəndə də bu tənliklərdən ibarət olan, yəni bu tənliklər cütündən, belə deyim, A-nan B-dən, A-nan D-dən, B-nən C-dən, C-nən D-dən bunlardan ibarət olan tənliklər sistemi yeganə həllə malikdir. Keçirik 10-cuya. Səhifə 107-ni açacağım. Deməli, 10-cuda yazır ki,
İnsan bedeninin temperaturu suyun kaynama temperaturundan neçə Fahrenheit azdır? İnsan bedeninin temperaturu, normal temperaturu biz bilirik ki 37 Celsius'dir. Gəlin bunu Fahrenheit'e çevirək. Əslində əzbər bilməliyik, amma bilmiriksə çevirə bilərik. F bərabərdir nəyə? 5-də 9 vur S üstə gələk 32. 5-də 9 vuraq. S-nin qiyməti neçədir? 37. Üstə gəl 32. Bərabərdir. 37-ni 5, daha doğrusu 37-ni 9-a vururam. 7 vur 9, 63, 6 yadda. 9 vur 3, 27 üstə gəl 6, 33. Böl 5, üstə gəl 32. Bərabərdir. 333-ü 5-ə böləcəm. 33-ün içində 5, 6 dəfə. 33-ün içində 5, 6 dəfə. 30-un içində 5, 6 dəfə. O da bərabərdir. 6 üstə 2, 8. 6 üstə 3, 9. Deməli, 37 sayısı 98,6 Fahrenheit'ə bərabərdir. Bu, insan bədəninin normal temperaturudur Fahrenheit'lə. Bizdən çünki soruşuraq, neçə Fahrenheit azdır. Buna görə, insan bədəninin normal temperaturunu da Fahrenheit'lə göstərməliyik. Suyun qaynama temperaturunu da Fahrenheit'lə göstərməliyik. Keçirəm indi suyun qaynama temperaturu. Su 100 Celsius-da qaynayır. Bunu Fahrenheit'e çevirirəm. F bərabərdir 5-də 9. Vuraq nə? S. S neçədir? 100. Üstə gəl 32. O da bərabərdir. İxtisar aparıram 1, 20. 20-ni 9-a vuranda 180. Üstə gələk 32. Deməli, 180-lə də 32-ni toplasam, 212 edəcək. Deməli, 100 Celsius 212 Fahrenheit-ə bərabərdir. İndi baxın. İnsan bədəninin normal temperaturu 98,6 Fahrenheit-dir. Suyun qaynama temperaturu isə 212 Fahrenheit-dir. Bu, bundan neçə Fahrenheit azdır? Nəyərəm? Fərqini taparam. 212-dən çıxaram. 98,6-nı. 10-dan 6 çıxıram 4. 11-dən 8 çıxıram 3. 20-dən 9 çıxıram 11. Deməli cavab 113,4 Fahrenheit etdi. Növbəti 11-ci tapşırığı yazaq. Bir də yazır ki, avtobus Bakıdan Gəncəyə 350 km məsafəni 5 saata getdi. Minik avtomobili isə bu məsafəni 2 saat 48 dəqiqəyə getdi. Avtobus və minik avtomobillərinin sürətini tapın və müqayisə edin. Deməli, bura deyirəm Bakıdır, burada tutaq ki, Gəncədir. Dənə xətt çəkim. Aha. Deməli, Bakıdan Gəncəyə 350 km məsafədir. Bu məsafəni avtobus 5 saatə gedir. İndi avtobusun sürəti nə qədər olacaq? Avtobusun sürətinə deyirəm VA. Sürət nəyə bərabərdir? S bölək T-yə. Digər tərəfdən, sürət 1 saatda gedilən yoldur. 1 saatda gedilən yol sürətdir. Düzdür. İndi avtobus 350 km məsafəni 5 saatə gedirsə, bir saatə getdiyi yol sürətdə axı. Mən buradan necə taparam VA-nı? VA bərabərdir. 1 vuraq 350 böl 5. Yəni 350-ni 1-ə vuranda 350 böl 5. Yəni S böl T. S 350-dir, T 5-dir. Cavab nədir? 70. Deməli, avtobusun sürəti 70 km böl saatdir. İndi isə nə edirəm? Minik avtomobilinin sürətini hesablayacağım. Deməli, minik avtomobili deyir bu məsafəni, hansı məsafəni, yəni bu 350 km məsafəni 2 saat 48 dəqiqəyə gedir. Minik avtomobilinin də sürətini VM ilə işarə edirəm.
S bölək T. S nədir? 350 bölək T. İndi gəlin T-ni saata çevirək də. Məsələn, 2 saat 48 dəqiqə. Düzdür? Bərabərdir. 2 saat saatlandır. O heç. Gəlin 48 dəqiqəni saata çevirək. Əgər 60 dəqiqə 1 saatsa 48 dəqiqə də olacaq. 48 bölək 60, yəni 60-da 48 saat. O da bərabərdir. İxtisar aparaq 12-yə. 60 böl 12, 5. 48 böl 12, 4. 2 ilə 5-də 4-ü toplayanda 2 tam 5-də 4 saat edəcək. Onu da düzgün olmayan kəsri çevirək. Çünki bölürük axı 5-də 14. Deməli, 350 bölək 5-də 14. O da bərabərdir. 350 vuraq 14-də 5. 7 ixtisar aparsam 2, 50, 1, 25 və 25-i də 5-ə vuranda 125 kilometr bölünsün saat. Gəlin buradan yazaq. Deməli, avtobusun sürəti 70 kilometr böl saat oldu. Minik avtomobilinin sürəti isə 125 kilometr böl saat oldu. Təbii ki, minik avtomobilinin sürəti avtobusun sürətindən çoxdur. Nə qədər çoxdur? 125 çıxaq 70. Yəni 55 kilometr saat çoxdur. Belə, bu da 11. 12-ci tapşırığa keçək. Deməli, 12-də yazır ki, xətti tənliyin varlığı qaydalarına əsasən boş yerləri tamamlayın. Baxın, hələ ki, buna baxmırsınız. İndi mən yazdığıma fikir verin. Bəzi qaydaları yadımıza salaq, daha sonra tapşırığa keçəcək. Xətti tənlik necə idi? AX plus BY bərabərdir S şəklində idi, düzdür? Baxın, bu A ilə bu A eyni deyil A. Hələ bu məsələyə baxmırsınız. Bunu unudursunuz. Mən yazdığıma fikir verin. Bəzi qaydaları yadımıza salıb, daha sonra bu tapşırığa keçəcəm. Mən sizə deyəndə buna fikir verərsiniz. Hələ ki, bunu görməyin, buna baxmayın. Deməli, AX üstə BY bərabər S. Biz demişik ki, bu xətti tənliyin əmsalları, A və B əmsallarından heç olmasa biri sıfırdan fərqli olarsa, heç olmasa biri sıfırdan fərqli olarsa. Bu nə deməkdir ümumiyyətlə? Yəni ki, söhbət A və B-dən gedir də, düzdür. A və B-nin heç olmasa biri sıfırdan fərqlidir. Yəni, hər ikisi də sıfırdan fərqli ola bilər. İkisindən biri də sıfırdan fərqli ola bilər. Yəni, heç olmasa biri sıfırdan fərqli olsun da. Yəni, məsələn, ola bilər ki, A da B də sıfırdan fərqlidir. Ola bilər A sıfırdan fərqli, B sıfıra bərabərdir. Ola da bilər, A sıfırda, B sıfırdan fərqlidir. Yəni, ən azından biri sıfırdan fərqli olsun. İkisi də sıfırdan fərqli ola bilər, amma ən azından biri sıfırdan fərqli olsun. Baxın, bu halda bu tənliyin qrafiki düz xətti. Düz xətti. Yox, əgər A sıfıra bərabərdir, B sıfıra bərabərdir, amma S sıfırdan fərqlidirsə, o zaman məntiqlə düşünsək, məsələn, deyirəm ki, A sıfırdır. 0 vur X, üstə gəl. B sıfırdır. 0 vur Y, bərabərdir. S sıfırdan fərqli bir ədəddir. Onda 0 bərabərsə, S sıfırdan fərqlidir axı, sıfırdan fərqli. Məsələn, deyirəm ki, S 5-dir, sıfırdan fərqli ədəd. 0 bərabər 5, düzgün olar, olmaz. Ona görə deyirik ki, bu tənliyin heç ümumiyyətlə həlli yoxdur. Baxın, bu halda tənliyin heç ümumiyyətlə həlli yoxdur. Bir də ola bilər ki, A 0 olsun, B 0 olsun. Bayaq dediyimiz kimi də, məsələn, A-ya, B-yə 0 verəndə nə oldu? S də 0 oldu da, S də 0 olsun. Hamısı 0-a bərabərdirsə, o zaman
Köklər çoxluğu bütün koordinat sistemi, yəni koordinat sistemində olan bütün cütlər bu tənliyi ödəyəcək və bütün koordinat sistemi olur tənliyin qrafiki. Həqiqətən baxın. A 0-dır. Yazıram 0 vur x üstə gəl. B 0-dır. 0 vur y bərabərdir C 0. Yəni mən burada x-in yerinə ürəyim nə istəyir yazım. Y-in yerinə ürəyim nə istəyir yazım. 0 x-a vuranda 0 eləyəcək. 0-ı y-ə vuranda 0 eləyəcək. 0-la 0-ı toplayanda 0 eləyəcək. Yəni bütün cütlər bu tənliyi ödəyir və bütün koordinat sistemi olur. Deməli nə? Bu tənliyin qrafiki. İndi gəlirəm bu məsələyə. İndi məsələyə baxırıq. Bunu yadımıza saldıq da, bunu başa düşdük. Bunu onsuz da dərs izahında da demişəm sizə. Tapşırıqlar da işləmişik. Xətti tənlik mövzusuna aid iki dəyişənli xətti tənlik. Namazovdan da, Dimdən də. Bunu sildim. Çünki orada da A yazmışdım. Yəni, tənliyin içində, ümumi şəklində də A var. Burada da A var. Fikriniz qarışmasın deyə sildim. İndi buna baxaq. A mənfi 3 olanda nə olur? A mənfi 3-dürsə, baxın. A üstə gəl 3. Vur x. Üstə gəl. B çıx 5. Vur y. Bərabərdirsə. Baxın, burada dəyişənlər hansıdır? X-la y. X-la y dəyişənlərdir. Burada A mənfi 3-ə bərabərdirsə, nə olacaq? Bu elə bil mənfi 3-dür. Mənfi 3 üstə 3 edir 0, 0 x-a vuranda edir 0. Üstə gələk, B çıxaq 5, vuraq y, bərabərdirsə. Əslində burada deməlidir ki, belə deyim də, məsələn, bu şəkildə olmadı. B çıx 5, vur y, bərabərsə olmadı. Əslində y-in... Əmsalı olan B çıx 5 sıfırdan fərqli olduqda, yəni B 5-dən fərqli olduqda nə olur? Elə bil X-lə Y-in əmsallarından biri sıfırdan fərqli olur da. Yəni burada əslində B-ni 5-dən fərqli götürməliyik. B 5-dən fərqlidir. A mənfi 3-ə bərabər və B 5-dən fərqli olanda X-in əmsalı və yaxud da Y-in əmsallarının heç olmasa biri sıfırdan fərqli olur. Tənlik düşür bu şəklə. Baxın, bu sıfırdır. Hansı şəklə düşdü bu şəklə? B çıx 5 vuraq Y bərabərdirsə. Bu halda da əmsallardan heç olmasa biri sıfırdan fərqli olanda qrafik olur nə? Düz xət. İndi bu birisində də ki, gəlin bunu silim. Bu birisində də B5-dir. B5 olanda Y dəyişəninin əmsalı olur 0. Tənlik bu şəklə düşür. A plus 3 vur X bərabərdir C şəklinə düşür. Yazaq buradan. A plus 3 vur X bərabərdir C şəklinə düşür. Burada da əslində A-nı mənfi 3-dən fərqli götürməliyik. A fərqlidir mənfi 3-dən. Niyə fərqli götürürük? Çünki, məsələn, burada A mənfi 3 olarsa, nə olacaq? Mənfi 3 üstə 3, yəni 0 vur x bərabərdir C. 0 x-a vuranda eləyir 0 bərabərdir C. Gərək C 0-a bərabər olsun ki, tənliyin sonsuz sayda həlli olur da onda həll olsun. C amma 0-dan fərqli olanda həll olmur. C-nin 0-dan fərqli olan halı bizə heç lazım deyil. Yəni, niyə götürək ki, burada bizə qrafikin necə olmağı lazımdır da, biz tənliyin hansı hala düşdüyünü yazırıq, bir də qrafikinin nə olduğuna cavab veririk. Əgər C sıfırdan fərqli olanda sıfır bərabər C heç ümumiyyətlə həll olmur, həll yoxdursa onun qrafikindən danışmağa ehtiyac yoxdur da. Yox, əgər C sıfıra bərabərdirsə, onda, baxın, B5-dir, A mənfi 3-dür, C 0-dır. Baxın, şərtdə B5-dir. Dedik ki, A mənfi 3 olanda nə olar? A-ya mənfi 3 verdik. Sonra dedik ki, ya C 0-a bərabər olmalı, ya C 0-dan fərqli olmalı. C-nin 0-dan fərqli olan halına heç baxmadıq, həll yox idi. Dedik ki, C 0-dır. Bu hala niyə bir də burada təzdən baxaq? Onsuz burada var da A mənfi 3, B 5, C 0. Yəni, o burada olduğu üçün ona görə deyirəm ki, burada A-nı mənfi 3-dən fərqli götürməliyik. Çünki A-nın mənfi 3-ə bərabər olan halları, yəni B 5, A mənfi 3 olanda
İki cür hal var. Həmin hallardan biri onsuz da burada yazılıb. O birisi halda heç bizə lazım deyil. Ona görə burada A-nı mənfi 3-dən fərqli götürürük. A-da mənfi 3-dən fərqli olduqda tənlik bu şəklə düşür. Və bu zaman yenə x-in əmsalı 0-a bərabərdir. Amma y-in əmsalı 0-dan fərqlidir. Yəni əmsallardan biri 0-dan fərqli olduğu üçün qrafik olur düz xətt. Bayaq da dediyimiz kimi A mənfi 3-dürsə olur 0 vur x üstə gəl. B 5-dirsə olur 0 vur y bərabərdir. C-də 0-dır. Təbii ki, burada x-dan y-in yerinə istənilən ədədləri yaza bilərəm. İstədiyim ədədi 0-a vururam eləyir 0. İstədiyim ədədi 0-a vururam eləyir 0. 0-la 0-ı toplayıram eləyir 0. Yəni köklər çoxluğu bütün cütlər, koordinat sistemindəki bütün cütlər olacaq bu tənliyin köklər çoxluğu. Həmçinin bütün koordinat sistemi olur tənliyin qrafiki. Keçirik növbəti. 108-ci səhifəni açım. O 3-də yazır ki, alfa plus beta cəmini tapın. Deməli, burada gördüyümüz kimi bu 4 bucaqlıdır. Görürsünüz, 4 bucaqlıdır bu. 4 bucağındakı, 4 bucaqlınındakı bütün daxil bucaqlarının cəmi 360 etməlidir. Yəni, məsələn, bu 90-dır. Bu 90-dır. Üstə gələk. Bu alfa plus 30-dur. Üstə gələk. Bu beta plus 70-dir. Bunların hamısının cəmi 360-a bərabər olmalıdır. 90 plus 90, 180. Üstə gəl, 30 plus 100. Gəlin bir dəfəli hesablayaq da. 90 üstə 90, 180. 30 üstə 70, 100. 180-lə 100-ün cəmi 280. Üstə gələk. Alfa plus beta bərabərdir 360. Alfa plus beta bərabərdir 360 dərəcə, çıxaq 280 dərəcə. Alfa plus beta bərabərdir neçə? 20 oradan, 60 oradan 80. Deməli, alfa plus beta 80 dərəcəyə bərabər edir. 14-ü yazaq. Aha. 14-də x, y, z-i tapın. Biz bilirik ki, üç bucağın xarici bucağı ona qonşu olmayan daxili bucaqların cəmidir. Məsələn, bu xarici bucaq ki var, nədir bu? X plus Z. Bu nəyə bərabərdir? Ona qonşu olmayan daxili bucaqların cəminə 50 ilə 85-in cəmini digər tərəfdən belə də deyə bilərik. Bu nəyin qonşusudur? 45-in. 45-in qonşusu nə olmalıdır? 180-dən 45 çıxırıq, eləyir 135 dərəcə. Daha sonra gəlin buradan x plus y-i tapaq. X plus y nəyə bərabər olmalıdır? 50-nin qonşusudur. Yəni 130-dur. Sonra y plus z. Y plus z nəyin qonşusudur? 85-in. 85-in qonşusu nə olur? 180 çıx, 85. Yəni 95 dərəcə. İndi gəlin bunlardan ikisini götürək. Məsələn, bunların ikisini götürək. X plus Z-dən Y plus Z-di. X plus Z bərabərdir 135 dərəcə. Y plus Z bərabərdir 95 dərəcə. İndi bunu sistemə alıb, ikincini mənfi 1-ə vuraq. X plus Z bərabərdir 135 dərəcə. Mənfiyə vursam, mənfi Y, mənfi Z bərabərdir mənfi 95. Və toplayıram. X ilə mənfi y-i topladım. Elədir x çıx y. Müsbət z ilə mənfi z-in cəmi elədir 0 bərabərdir. 135 ilə mənfi 95. Yəni 135-dən 95 çıxsam 40. X çıx y 40-dır. Burada x üstə y var. İndi də bunu götürürəm. X üstə y bərabərdir 130 və bunu sistemə alıram. Tərəf-tərəfə toplayıram. 2x bərabərdir. 40-la 130 toplayıram. 170. Buradan da gəlin y-i tapaq. Y bərabərdir. 130, 130 çıx x.
X bərabərdir 172-yə bölürəm 85. Y bərabər olur 130-dan. Deməli çıxıram 85-i edir 45. Deməli mən X-i tapdım 85 dərəcə. Y-i tapdım 45 dərəcə. Z-i tapacağam. Z-i də ki hardan istəyirsiniz tapın. Məsələn buradan tapa bilərsiniz. Z bərabərdir 95 çıxaq Y. Y nədir? 45. 95-dən 45 çıxanda nə edir? 50. Deməli Z də 50 dərəcə oldu. 15-ci tapşırığı yazaq. 109-cu səhifəni açacağım. Yazır ki, cədvəl üsulundan istifadə edərək 1, 4, 0, 5, 8 rəqəmlərindən təşkil olunmuş bütün 2 rəqəmli 5-ə bölünən ədədləri yazın. Deməli, sayın tapmaq üçün vurma prinsipindən istifadə edirik. Hansı rəqəmlərdən düzəltməliyik 2 rəqəmli ədədləri? Deməli, 1-dən, 4-dən, 0-dan, 5-dən və 8-dən. Düzdür? Biz 2 rəqəmli ədəd düzəltməliyik. Və bütün 2 rəqəmli ədədlər, yəni demir rəqəmləri müxtəlif olsun, eyni olsun, bunları demir. Bütün 2 rəqəmli ədədlər. O zaman baxıram ki, birinci rəqəm olaraq hansılardan istifadə edə bilərəm? 1-dən istifadə edə bilərəm? Bəli. 4-dən istifadə edə bilərəm? Bəli. 0-dan istifadə edə bilərəm? Yox. 0-dan başlaya bilməz. 5-dən istifadə edə bilərəm? Bəli. 8-dən istifadə edə bilərəm? Bəli. Deməli, birinci rəqəm olaraq 1, 2, 3, 4, 4 dənə rəqəmdən istifadə edə bilərəm. İkincində bəs nələr yaza bilərəm? Bizə şərt verib. Deyir, 5-ə bölünən ədədlər yaz. O zaman 5-ə bölünən ədədlərin sonu 0 və ya 5 ilə bitməlidir. Onda mən burada ya 0 yaza bilərəm, ya da 5 yaza bilərəm. Bu ikisindən birini yazsam 5-ə bölünə. Məsələn, mən burada 4 yaza bilərəm. Yox, sonu 4 ilə bitən ədədlər 5-ə tam bölünmür. Deməli, birinci rəqəm üçün 4 seçimim var, ikinci rəqəm üçün 2 seçimim var. 4 vur 2, 8. 8 dənə 5-ə bölünən 2 rəqəmli ədəd düzəldə bilərəm bunlardan. Sayını tapdığa vurma prinsipinə əsasən. İndi isə həmin ədədlərin hansılar olduğunu yazacaq. Həmin ədədləri burada yazanda da cədvəl üsulundan istifadə edirik. Birinci rəqəm olaraq, dedik 8-dən, 5-dən, sonra 4-dən və 1-dən istifadə edə bilərik. İkinci rəqəm olaraq da 0 və 5-dən. 0, 5-i də özləri yazıb. İndi həmin ədədləri yazaq. 8, 0, nə etdi? 80. 8, 5, nə etdi? 85. 5, 0, nə etdi? 50. 5, 5, nə etdi? 55. 4, 0, 40. 4, 5, 45. 1, 0, 10. 1, 5, 15. Baxın, bu ədədləri düzəltdik. Saysaq, həqiqətən də 8 dənə olduğunu görəcək. 1, 2, 3, 4, 5, 6, 7, 8. Belə. Keçirik növbəti 16-ya. 6-ya baxaq. Deməli, 6-da yazır ki, oyun zərinin atılması zamanı tək ədədin və ya ən kiçik sadə ədədin düşməsi ehtimalını tapın. İndi burada yazmayıb, amma oyun zərinin bir dəfə atılması nəzərdə tutulur. Bir dəfə atılanda biz tək ədədin və ya sadə ədədi təyin edə bilirik də. Aha, deməli, ehtimal tapırıq, düzdür. Ehtimal nəyə bərabərdir? Məxrəcdə mümkün halların sayı, sürətdə isə əlverişli halların sayı. İndi oyun zəri bir dəfə atılanda yuxarı üzə hansı hallar düşə bilər? 1 düşə bilər, 2 düşə bilər, 3 düşə bilər, 4 düşə bilər, 5 düşə bilər, 6 düşə bilər. Yəni, neçədə də mümkün hal var? 6. Mümkün halların sayı 6-dır. İndi bizdən soruşur ki, daha doğrusu bizə deyir ki, yəni, bizim istəyimiz nədir? İstəyimiz əlverişli halların sayını təyin etməyə imkan yaradır da. Biz nəyin olmağını istəyirik? Yuxarı üzə düşən halın tək ədəd, təklər hansıdır? 1, 3, 5.
Veya en kiçik sadə ədəd olsun. En kiçik sadə ədəd də 2-dir də, bir nə sadə ədədindən mürəkkəb, amma 2 sadədir. En kiçik sadə ədəd bu da ola bilər. Yəni 1, 3, 5 və ya 2. Bu 4-dündən biri olanda bizim üçün əlverişli haldır. Deməli, əlverişli halların sayı neçə oldu? 1, 2, 3, 4. İxtisar aparırıq 2-yə. 6 bölü 2, 3, 4 bölü 2, 2. Deməli, ehtimal 3-də 2-yə bərabər olmuş oldu. Bu 6 yox, 16 idi. 17-ci tapşırığı yazaq indi də. Burada elə bil ki, 1 düşmüyüb. Əslində 16-dır da. Ona görə çaşıb mən də 6 yazdım. Nəysə, 17-yə keçək. 17-də yazır ki, müxtəsər vurma düsturlarına görə uyğunluğu müəyyən edin. Məsələn, birincisində A'nın kubu, üstə gəl, B'nin kubu. İki ifadənin kublar cəmi nəyə bərabərdir? Onların cəmi, vuraq, fərqinin natamam kvadratı. Natamam kvadratda da ki, A çıx, B'nin natamam kvadratı nədir? A'nın kvadratı çıx, AB. Tam kvadratda 2AB olurdu, natamamda sadəcə AB. Üstə gələk B kvadratı. Bir də bunun başqa cür necə yaza bilərik? A, üstə gəl, B, vuraq. Deməli, A üstə gəl, B vuraq. A üstə gəl, B'nin kvadratı çıx 3AB kimi yaza bilərik. Çünki bu elə bil ki, A'nın kvadratı üstə gəl 2AB, üstə gəl B'nin kvadratıdır. Ondan da 3AB'ni çıxanda, elə bil 2AB'dən 3AB çıxanda mənfi AB'dir axı. Olur A kvadratı çıx AB üstə B. Yəni, bu ilə bu eyni şeydir. İndi baxaq görək. A üstə B, C variantı, bir də ki, Y variantı. C və Y variantı uyğun gəldi. İkincisinə baxaq. İkincisində, deməli, A'nın kubu çıx, B'nin kubu. Nəyə bərabərdir? İki ifadənin kublar fərqi, onların fərqi, vuraq, cəminin natamam kvadratı. Burada da ki, hansı variantda uyğun gələn? A variantı. Bir də ki, D variantı da uyğun gəlir. Çünki baxın, A çıx B vuraq, A çıx B'nin kvadratı, üstə gəl 3AB, belə yazmayıb. Bunu açsaq, A çıx B'nin kvadratı, A'nın kvadratı çıx 2AB, üstə gəl B'nin kvadratı, üstə gəl 3AB. Yəni, mənfi 2AB ilə 3AB-ni toplayanda elə AB eləyir. Yəni, bu ilə bu gördüyümüz kimi eyni şeydir. Deməli, D də uyğun gəldi. Bir də 3-ədəki aydın da B uyğun gələcək. Çünki B-yə baxın, A çıx B-nin kvadratı üstə gəl 2AB-dir də. Bunu açsaq, A çıx B-nin kvadratı, A kvadratı çıx 2AB, üstə gəl B kvadratı, üstə gəl 2AB. Bunlar 0 olur, cəmi nə qalır? A'nın kvadratı, üstə gəl, B'nin kvadratı. B uyğun gəldi. Deməli, 1, C-yə, 2, A-də, 3, Y. 18-i yazaq, səhifə 110 açım. 'Sizə təqdim olunmuş situasiyanı diqqətlə oxuyun və burada verilmiş məlumatlardan istifadə edərək 18-20 saylı tapşırıqları cavablandırın. Situasiya kemping. Yazır ki, kempingdə olan turistlər A kempingindən B yanacaq doldurma məntəqəsinə iki üsulla gedə bilərlər. Magistral boyunca 10 km şimala və yol ayrıcından 8 km sağa gedə bilərlər və ya AB qrunt yolla hərəkət edə bilərlər. Kempingdə hərəkətə başlayan anda 30 maşından 8-i magistral boyunca, yəni AO, OB istiqamətində 9 isə qrunt yolla yanacaq doldurma məntəqəsinə hərəkət edəcəkdir. Baxın, burada şəkildə də göstərir. Bu elə bil A-dır, yəni buradadır kemping. Bu da B-dir, bu da yanacaq doldurma məntəqəsidir. Bu da O-dur. Deməli, buradan, yəni A-dan B-yə bir bu magistral yol boyunca A-dan O-ya, O-dan da B-yə doğru getməklə gedə bilərlər. Və ya burada qrunt yolla, bu qısa yolla bu şəkildə gedə bilərlər. İndi burada, görürsünüz, burada Y oxu var, burada X oxu var. Gəlin, bunu ayrıca çəkək burada.
Y oxunu çəkeyim. Deməli bu Y oxu, bu X oxu. Gördüyünüz kimi bu ortada O nöqtəsi var. Burada A nöqtəsidir. Burada B nöqtəsidir. Kemping buradadır, A nöqtəsində. Yanacaq doldurma məntəqəsi də buradadır. İndi deyir ki, həmin bu A'dan B'yə ki gedəndə magistral yolla necə gedirlər? A'dan əvvəl O'ya, O'dan B'yə getməlidirlər də. A'dan həmin O'ya gedəndə 10 kilometr şimala, yəni yuxarı. Yəni buradan bura qədər olan yolun uzunluğu 10'dur. 8 kilometr sağa, yəni buradan bura qədər olan yolun uzunluğu da 8'dir. Onda bu koordinat olaraq nə olacaq? Baxın. Bunların kəsişmə nöqtəsindən aşağıdadırsa, bu mənfi 10'a uyğun gəlir. Bu da ki, 8'də axı bunun uzunluğu sağdadırsa, koordinat başlanğıcından x oxunun üstündə olacaq müsbət 8. Veya bu kempingdən yanacaq doldurma məntəqəsində bu qrunt yolla gedə bilərlər. Baxın, bu şəkildə. Bizdən ilk olaraq nəyi soruşur? 18-ci tapşırıqda AB düz xəttinin tənliyini yazmağımızı soruşur. Düz xəttin tənliyi nədir? Y bərabər KX. Y bərabər KX. İndi burada aydındır ki, bu nöqtələrin koordinatları bizə məlumdur da. Hansı nöqtələrin? Bunun məsələn, nədir bunun? X-ı 0, Y-i isə mənfi 10-dur. Bəs bunun koordinatları nədir? Elə bil, x-i 8, y-i 0-dır da. O şəkildə həll eləyəcək. Y bərabər kx. Deməli, dedik ki, 0 mənfi 10-dan keçir. A, üzr istəyirəm, kx yox, kx plus b. Hə, y bərabər kx plus b. 0 mənfi 10-dan keçirsə, yəni qrafiki bu nöqtədən keçirsə, deməli, x 0 olanda y mənfi 10 olur. Baxıram. Mənfi 10 bərabərdir 0 vur k. 0 üstə gəl b. B bərabərdir nəyə? Mənfi 10-a. Deməli, düz xət y bərabərdir kx çıx 10 şəklindədir. K-nı da hardan tapacağım? Bu koordinatdan. Görsünüz, dedik ki, x 8 olanda y 0 olur. Ne indirəm? X-a 8, y-ə 0 verirəm. 0 bərabər. K buraq 8 çıx 10. Mənfi 10-u gətirək bura olsun. Müsbət 10 bərabərdir. K buraq 8. K bərabərdir 10 bölək 8. 10-un içində 8 bir dəfə, 20-nin içində 2 dəfə, 40-ın içində 5 dəfə. K oldu 1 tam %45. Deməli, y bərabərdir. Kx plus b deyildi. Oldu y bərabərdir. K nədir? 1 tam %45. 1 tam %25. 1 tam %25 x üstə gəl b. Yəni, mənfi 10. Yəni, çıxaq 10 yazaq bir dəfəlik. Tənlik belə oldu. Sonra deyir ki, 19-da AOB üç bucağının iti bucaqları alfa böl beta 3-ün 6-ya nisbətindədir. Baxın, bu bucaq alfadır. Bu da ki, betadır. Bu da betadır. Baxın, burada da göstərir. Bu alfadır, bu betadır. Bu 90 dərəcədə axı, baxın, A, O, B. Bu 90 dərəcədə axı, bu düz bucaqlı 3 bucaqdır da, A, O, B 3 bucağı. Onda alfa ilə beta olur iti bucaqlar. İti bucaqların cəmi nə olmalıdır? 90 dərəcə olmalıdır. İndi alfanın betaya nisbəti 3-ün 6-ya nisbətindədirsə, onda alfaya deyək 3x, betaya deyək 6x. 3x üstə gəl. Baxın, alfa 3x-dir. 3x üstə gəl. Beta 6x-dir. Bərabərdir 90. 9x bərabərdir 90. X bərabərdir 90-ı 9-a böləndə 10. Bizdən nəyi soruşur? AB qrunt yolu ilə AO magistralı hansı bucaq altında kəsişir? Baxın, AB ilə AO, yəni bu bucağı, yəni nəyi? Alfanı. Baxın, alfanı soruşur. Alfa nəyə bərabərdir? 3 vuraq, x-i 10 tapdıq axı. Alfa 3x idi. Hətta yanından yazaq. Baxın.
Alfa 3x idi. X 10 oldu. 3 vur 10, 30. Eğer beta'nı soruşsa 6 vur 10, 60 derece olacak. Ama bizden AB ile AO arasındaki bucağı, yani bunu soruşur. Alfa'nı soruşur. Cevabımız 30 edir. Sonra 20. tapşırığa baxaq. Təsadüfi seçilmiş bir turistin maşınla yanacaq doldurma məntəqəsinə çatma hadisəsinin ehtimalını tapın. Deməli, təsadüfi seçilmiş bir turistin. Burada yazır. Deyir, kempingdə hərəkətə başlayan anda olan 30 maşından. Deməli, ümumilikdə 30 maşın var. 30-undan 8-i magistral, yəni bu yolla. Birinci AO, sonra OB. 8-i bu yolla gedir. 9-u isə AB qrund yolu ilə gedir. 9-u da buradan gedir. İndi baxın. Təsadüfi seçilmiş bir maşınla yanacaq doldurma məntəqəsinə, turistin bir maşınla yanacaq doldurma məntəqəsinə çatma hadisəsinin ehtimalı. Aha, ehtimal nəyə bərabərdir? Məxrəcdə mümkün halların sayı, sürətdə əlverişli halların sayı, mümkün halların sayı, bütün maşınların sayı, bütün maşınların sayı neçədir? 30. Əlverişli hallarda əslində burada bir seçilmiş bir turistin maşınla yanacaq doldurma məntəqəsinə çatma. Əslində 30 dənə maşındır. Maşınların 8-i buradan 9-u. Hər ikisində, hər iki yolla əslində maşınlar gedir də. Sadəcə, yəni yəqin ki burada magistral yol nəzərdə tutur. Yəni demək istəyir ki, təsadüfi seçilmiş bir turistin yanacaq doldurma məntəqəsində maşınla, yəni bu magistral yolla, bu nəzərdə tutur 100% ki. Magistral yolla gedənlər də 8 nəfər olduğu üçün əlverişli halların sayı da 8 oldu. 2-yə ixtisar apararaq 30/2 15, 8/2 4 cavabımız 15-də 4 etmiş oldu. Belə, ümumilikdə böyük summativ qiymətləndirmənin B variantının tapşırıqları oldu. Bu qədər. Hələlik.